Salam, axşamınız xeyir olsun, əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Əziz izləyicilər, əziz böyük ailə üzvlərimiz, hər gün olduğu kimi bugün də sizlərə Azərbaycanımızın xeyirxah insanlarının göndərdiyi yardımlarla bağlı və gördüyümüz işlərlə bağlı məlumat verəcəyik. Bugün ikinci videomuzun çəkilişidir. Bugünkü videomuz bir hissədən ibarət olacaq. Bugün biz deməli, bəzi işlərimiz olduğu üçün, yəni işlərimiz nədən ibarət olubdur, yas mərasiminə kömək etmişik. Sabah bildiyiniz kimi kəndimizdə, yəni yaxın adamımızın dünyasını dəyişibdir. Orada 3 məclisi olacaq, orada bugün biz iştirak etmişik, kömək etmişik. Onun üçün də çəkilişimiz Qəmər Dibinin evində olacaq və videomuzun sonunda isə digər bir çəkiliş var, yəni telefon danışığı var. Onu inşallah yerləşdirəcək və Qəmər bir axşam xeyir olsun. Deməli, istərdim ilk olaraq Qəmər Baliyə göndərilən yardımla bağlı məlumat verim. Deməli, bir nəfər şəxs tərəfindən, daha doğrusu iki dost tərəfindən Kalinqrad şəhərində yaşayan Astara rayon sakini olan iki dost Qəmər balamızın 3000 rubl vəsait göndərdilər. Allah canlarını sağ eləsin. Amin inşallah. Və deməli əziz izləyicilər, bildiyiniz kimi bizə Minski şəhərindən bir qardaşımız zəng vurdu ki, Ömər balamızı bugün üçün həkimə nənəsi aparsın, orada deməli diaqnozdan keçirsin. Deməli MRT kağızını bizə göndərsin. Ancaq Qəmər bibiyə həkim belə bir kağız verdi. Üzərində də mobil nömrəsini yazıbdı və o barədə elə Qəmər bibi özü danışsın, daha yaxşı olar. Həkim nə dedi Qəmər bəy? Niyə sizə bunun dediyinə nə çanağında, dedi, nə diz oynağında bir şey yoxdur. Hı-hı. Bunun əsas sinir, bu da iflişlə əlaqədərdir. Uşağın iflizi olur vaxt, uşaq, körpə vaxtı. İndi onun damarlarında, eşim, mən dəqiqliklə başa saldım. İndi Bakıya dedi, yazacağım, nömrə verəcəm, atasına verdi. İkimiz aparmışdıq. Dedi, onu verəcəm oraya, aparsın onun o damarlarında sinirdir, damarlarında qan quruyur. O damarlar təmizlənməlidir ki, bu uşağı yıxmaya. Onun dedi, problemi ancaq damarlarındadır, sinirdir. Onu yıxan o damarlardır. Nə çanağında, nə diz oynağında. Bunun problemi yoxdur. Axı, mən deyirəm, yıxılır. Bunu damar daçır, yıxır. Bu damar deyir, onu yıxan o damarlardır. Damara deyir, qan vaxtı-vaxtında çatmır. Da yarda bax, peçat da vurubdur. Dedi, onu geliyən odur. Bax, Bakıdan gətirib, bax, bu sənətlərdir, bax, hamısı. Bax, ki verirsən, bax, dedi, bax, laf çəkib videoya qoyub baxa bilərsən, bunu Bakıdan gətirmişəm. Ancaq dedi, bununki iflişdir. Bakı da iflik dedi, bu da iflikdir. Mən bunu körpəliyindən iflicə malizə elətdirim. İndi o balam dedi ki, bunun onurla sunun da, emətlisi nəyəsi, o saldı. Sağ olsun, Allah hamınıza dəyməsin. Sadəcə dedi nənəsi, bunun çanaqlığında, diz oynuğunda heç nə yoxdur. İndi bunun zahirin verilişi var, ATV-dən gedir. O ATV-dən dedi, onun həkimi orada indi bilmirəm. Mini qospitaldır. Orada dedi, nömrəni verəcəm, laf adımı da yazacam, özüm də zəng eləyəcəm. Deyəcəm ki, bu uşağa yeri yataqlı baxsın, bunu el baxır buna. İndi atasına ikinci gün nömrə verməlidir. Biz getməliyik ora. Bizə vəsait lazımdır ki, gedək o uşağa orada. Bakıya getməliyik. İkinci gün. İkinci gün yox. İkinci gün nömrə verəcək. Bu müalicə qutarılmış sonra. Həkim dedi ki, müalicə tam qutarsın. Axı, həm masaj gedir, həm dava dərman içir. Dedi o qutarsın. Qutarandan sonra bu uşağa dedi, maddi durumunuzu düzəldin. Bu uşağın damarları ancaq o qan laxtasıdır dedi. Tutub, bunu o yıxan o damarlardır. Başa düşdüm, başa düşdüm. Deməli, əziz qardaş, yəni Miniskidən bizə zəng vuran qardaş, əgər istəsəniz, həkimin, bax burada mobil nömrəsi var, biz sizə həkimin mobil nömrəsini göndərərik, özünüz həkimlə ətraflı danışarsınız, ola bilsin ki, həkim hansısa məsləhət edib, Qəmər bibi düzgün anlamayıb və yaxud hansısa bir başqa bir variant yolu var. Siz özünüz həkimlə danışsanız daha da yaxşı olar. İnşallah biz əgər istəsəniz həkimin nömrəsini sizə verərik Allahın köməkliyi ilə. Deməli, deyilə, Qəmər bəy, inşallah Ömərə göndərilən yardımları biz
təxminən 2 gündən sonra götürəcəyik. Hal-hazırda 1000 rubl vəsaitimizdə hesabımızda var. Elə deyək ki, bu ayın axırına tən, dekabrın axırına tən bunun maliyyəsi qurtarmalıdır. Da çaylıq yazıb o Bakı. Bu maliyyə qurtarsın, dedi maliyyə qurtarsın ki, bu maliyyəni götürsün o uşaq. Uşağı da yükləmək olmaz. Dedi ki, bunun damarları o qan laxtasından qurtarsın, o uşağın elə güclü problemi qalmıyor nənəsi. Elə sağ ol, gözün olsun ki, burasən belə əzətəmdir. Bu iflic idi. Körpəliyindən iflic xəstəliyidir bu. Burası, bu, da indi burası mənə elətdirmişəm, burdan belə valla eşin, gözüm çatmadı. İşte deyir, yıxışır damarlarda qalır. Bunu yıxan damarıdır. Diz dedi, oynadığında heç nə yoxdur. Nə çanağında heç nə yoxdur. Burası damar dartılır, yıxılır. Yıxan onu odur. Başa üstü, başa üstü. Deməli, əzizləyicilər, əlavə qardaşın evinin tikintisində bu gündə 2 nəfər şəxs, yəni ikinci videomuz çəkilən ana 2 nəfər şəxs maddi yardım göndərdi. Hər iki şəxs Rusiyada yaşayan şəxslərdir. Deməli, Rusiyadan deməli, Moskvadan, Podolskidən Ağzabədli qardaşımız 1000 rubl göndərib və sonuncu şəxs Tümen şəhərindən Şəmkir rayonunun Rəyəm Zədahan qəsəbəsindən bir qardaşımız 2000 rubl vəsait əlavə qardaşların hesabına göndərdi. Artıq demək olar ki, əziz qardaşlar, əlavə qardaşın lider inşaata olan borcumuz yekunlaşmaq üzrədir. Deməli, 144 manat borcumuz var idi, artıq 144 manatın 50 manatı hazırdır, yerdə qalır təxminən 90 manata yaxın. 144 çıxalsın 50. Hesablayaq, bax, dəqiq deyək də. 90 qalır. 90 qalır mı? Bəli, bəli. 144, sonunda 50. 90 qalmaz da harusla. 94, 94. Deyirəm də 90 tutub qalmaz. 20-44-dür. Hə. 144 çıxılsın 50 manat bərabər. Bəli, 94 manat borcu qalır. İnşallah sabah birinci videomuzda ümid edirəm ki, qeyd edəcəm ki, artıq əlavə qardaşın evinə lider inşaatı olan borcumuzu 100% ödəmişik. Və əziz izləyicilər, Bir neçə vaxtdır bizə şərh bölməsində bir insan, bacımız bizə yazıb, 4 övladı olan bacımız bizdən kömək istəyirdi. Bir neçə dəfə biz həmən insanla əlaqə saxladı, ancaq nədənsə bizim söhbətimiz baş tutmadı. Hətta bir dəfə də video göndərmişdi bizə, həmən videoda da biz baxdıq, bəzi şübhəli anlar oldu. Onun üçün də biz bu günlərim həmən insanla əlaqədə olduq, ətraflı həmən insanla biz məlumat aldıq və həmən şəxsin, bacımızın telefon danışığı var bizlə. İnşallah həmən videonu da bax, yerləşdirəcəm videomuzun sonunda. Özünüz baxacaqsınız, yəni bacımızın öz dediyinə görə bacıya ancaq aylıq 200 manat kirə haqqı verilməsini istəyir. Yəni ayrı yardım istəmir. İnşallah ümid edirəm ki, qardaşlar videoya baxarlar. İstər Rusiyadan, istər Azərbaycanımızdan. Kim əgər istəsə ki, o insana yardım etsə, biz həmən yardımı qəbul edə bilərik və həmən yardımı həmən şəxsin ünvanına da göndərə bilərik. Belə, əziz izləyicilər, əziz qardaşlar, videomuz ikinci çəkilişimizdə sona çatıb. Allah bütün Azərbaycanımızı qorusun, Azərbaycanımızın xeyirxalq insanlarını qorusun və birinci videomuzda şərh bölməsində çox sayılı demək olar ki, hər bir izləyici gözəl sözlər yazdılar, gözəl layiklər verildi. Hər birinizə təşəkkür edirəm, hər birinizə Allahdan uzun ömür, can sağlığı arz edirəm. Və mən də ümid edirəm ki, və çalışacağım ki, bir gündən belə hər hansısa bir fikri ictimailəşdirməyəm, yəni kimsə bizi belə təqqir etsə də, kimsə bizə haqsız irad tutsa da, onu yəni, bax, söz verirəm, dünən də, bax, gecə saat 3-ə qədər, yalan olmasın, bir 20 izləyəcəyimizlə danışmışıq, hər bir izləyəcəyə bizə məsləhət edir ki, sizə kimsə hansısa məsələdə qınırsa, yəni haqsız qınayırsa, haqsız irad tutursa, onu ictimailəşdirməyin, onu müzakirə çıxartmayın, izləyicilər də bahanda əsəb keçirdir. Onun üçün də, yəni bugündən etibarən, əgər o mövzuda bizə
irad, haqsız irad və yaxud kimsə bizi təhqir etsə, biz onu inşallah işıqlandırmayacaq. Ancaq o məsələni biz işıqlandıracaq, kimlərisə misal üçün hansısa bir təklifi, hansısa bir arzusu var və yaxud hansısa işə misal üçün qeyd edir ki, bunu hansı qaydada olunmasın. Yəni belə mövzular, belə söhbətlərə inşallah sizlərlə bölüşəcəyik. Allah sizləri qorusun, Allah cəmi Azərbaycanımızı qorusun inşallah. Demək, bəlkə sonda nəsə deyəsən, nə var, yeni nəsə var? Dünən söz verdi yaxı, 30-dan 60-a qədər sayası. Bir 30-dan 60-a qədər də say, videomuzu yekunlaşdıraq. Bir də qoy ora, bir nənəsə orada sayısın, qoy ora, orada sayısın. 30-dan 60-a sayası, Ömer. 30, 31, 32, 33, 34, 35, 36, 37, 38, 39, 40, 41, 42, 43, 44, 45, 46, 47, 48, 49, 50, 51, 52, 53, 54, 55, 56, 57, 58, 59, 60. Çox gözə, qalsın. Onu da sabah Allah görsə, 60-dan da 100-ə kimi sabahları sayacaqsan və 100 söhbətimiz bundan da bağlanacaq. Belə, əziz izləyicilər, əziz qardaşlar, Allah sizləri qorusun, Allah cəmi Azərbaycanımızı qorusun, Azərbaycanımızın xeyirxalq insanlarını. Və xahiş edirəm, əziz qardaşlar, dönənlərə xahiş edirəm, videolarımızı bəyənməyi unutma. Amin. Amin. Sağ olsunlar. Allah da dərinləsin. Amin. Amin. Alo. Bəli, bəli, qardaş. Salam, mələkü. Əleyküm salam. Bacı, eşən də sizi narahat edən. Hə, bildim, işə qarış, telegrədə yazmışdım sizə. Hə, bacı, siz şərt bölməsində bir neçə vaxtı yardımdan bağlı bizə müraciət edirsiniz. Elə Həmət xanımsınız? Bəli, bəli, qarış, telegrədə yazmışdım sizə mən. Hə, bilmək olar adınız nədir? Mənim adım Gülərdir. Çox gözəl, Gülər xanım. Sarda yaşayırsınız? Biz Bakıda qalırıq. Bakının hansı tərəfində? Yenə bir əvvəl Günəqəddə kirayə qaldım, bir amanda kirayə qaldım. Çox gözəl. Bacı, bizdən nə kömək istəyirsiniz siz? Qarış, necə? Yəni ki, bu, məndə də yəni 4 dənə yetimdir də, atasız uşaq. Hə, o 4 körpəsi olan sizsiz də? Bəli, bəli, körpədirlər də, qarış. Mənim uşaqlarım, mən özüm valla əvvəl işləyirdim, qarış. İndi qara deyərimə mayı toplanıb da, yenə bir qarın boşluğuma mayı toplanıb da. Ona görə qardaş, Allah hamd olsun, işləyə bilmirəm. Əvvəl işləyirdim. Hazırsa bir ildə işləyəmirəm, çıxıb belə oturmuşam. Yəni, heç yerdən də bir qohum əvrədə yoxdur ki, bir ağız atsam ki, kömək eləsinlər də uşaqlara. Hə, indi Allaha hamd olsun, qardaş, gəlib çək edə bilərsiniz. Həqiqətən də bizim vəziyyətimiz çox pisdir. İndi sizə ərzaqla bağlı maddi yardım istəyirsiniz, yoxsa evlə bağlı yardım istəyirsiniz bizdən? Qardaş, mən deyirəm, elə bir adam olsun ki, mənim hər ay kirayəmə kömək eləsin. Qalan heç nə istəmirəm. Bir dənə kirayə pulma mənim kömək eləsin, qardaş. Başa düşdüm. İndi siz bizə, bax, bacı, valla, bax, bəzi insanlar, ümumiyyətcə elə bu, çox insanlar da, elə ki, mən qarşı belə şeylərə bir az inanmıram. Yəni, çəkiliş olmayanda, istər-istəməz, insan o qədər belə adam aldadanlar olur ki, mən misal üçün, bu günləri müraciət etsəm ki, Bakıda belə bir insan var, çəkiliş çəkilməsini istəmir, amma ancaq bizdən yardım istəyir. Yox, qardaş, sənə qurban olun, mən kizim sizə çəkim göndərdim də, siz vermədiniz onu. Biz də onu biz siz nəyə görə vermədik, bacı? Bir neçə də var, bir neçə də var, bax, belə bir episod oldu, bizə video müraciət göndərilibdir. Biz efirə qoyan kimi bizə qoxum əqrəbə, qardaşı, hətta yoldaşı tərəfdən bizə təzik göstəribdilər. Bax, Allahda da oyanası yoxdur ki, and olsun bizi yaradan Allaha mən heç kimim yoxdur, qardaş. Quran attı. Bir anam atam idi, o da getdi rəhmətə, bir nənəm idi. Allaha and olsun, sizə bir adam bax şeyləsə, mənim səsini yazırlar. Bax, and olsun deyirəm, qardaş, bizi yaradan Allaha mənim 4 uşaqdan başqa heç kimim yoxdur. Başa düşdüm. Bacı, sizin yoldaşınız yaşayır? Xeyr, qardaş, rəhmətə gedibdir. Allah rəhmət eləsin. Elə bir yolda şey idi, səhlə idi, maşın vurubdu. İndi gör nə deyirəm, əziz bacı. Bax, sizin bax bu bizlə danışığınız ki var, ha. İndi hal-hazırda sizlə danışığımızı. Mən efirə qoysam, bax bu vasitə ilə sizə kimsə gəlib, sizlə özü görüşüb, sizə yardım etsə, qəbul edərsiniz? Hə, qardaş, niyə eləmirəm? Da elə mən köməyə görə deyirəm, da qardaş, sənə qurban olum. Nəyə görə də mən yazıram orada?
Yəni başa düşdüm. İndi siz zəhmət olmasa əlaqə nömrənizi bizə deyin, efirə getsin. Mənim əlaqə nömrəm 051-917-5995-dir. Bir də təkrar edin zəhmət olmasa. 051 sim nömrədir. 051 Bəli. 917-5995. Başa düşdüm. İndi olar ki, bax sizə kimsə bizim vasitəmizlə yardım edər. Yəni Rusiyadan və yaxud ölkə daxili. Biz həmən yardımı sizə poçt vasitəsilə göndərsək, gedib götürə bilərsiniz də. Lap qardaş, özünüz gəlin, çəkin, göstərin də zamanda, o görsünlər. Çəkməyə belə bir dəqiqə imkanımız yoxdur da. Yəni burada işimiz o qədərdir ki, vallahi xeyrə şərə belə vaxt edib gedə bilərik. Onda qardaş, mən çəkib göndərərəm sizə, siz yayımlayarsınız. Problem yoxdur. Onda bir dənə normal qaydada, normal qaydada. Hə, mən çəkərəm, göndərərəm. Adım da deyərsiniz, deyərəm kim eləyib da bu köməyinizi. Deyərəm Allah başından tövsün. Çəkib göndərərəm elə, siz yayımlayarsınız. Qardaş, qurban olun sizə. Başa düşdüm. Siz bir dənə istəyirsiniz bizə video çəkin göndərin, istəyirsiniz bax bu danışığımızı efirə qoşaq. Hansı məsləhət bilirsiniz? Qardaş, mən heç nə bilmirəm. Siz özünüz nəyi deyirsiniz, siz, mən sizə inanıb sizə şey eləyirəm, yazıram. Siz nəyi deyirsiniz, onu deyirəm. Mən heç nə bilmirəm. Yaxşı. Onda bir dənə bax bu günlərim normal qaydada bax indi 2 dəqiqə, 1 dəqiqə uşaqların səsi çıxmasın da, yəni efirə biraz normal eşidilsin dinləyicilər tərəfindən. Normal qaydada, yəni kameranı ön hissəsinə tutun, enli hissəsinə, yəni telefonla çəkəsinizsə enli hissəsinə tutun ki, 1 və 2 dəqiqə ətraflı məlumat verin, ətraflı yaşadığınız yerin dəqiq məlumat verin ki, ola bilsin ki, hansısa bir insan gələr sizin özünüzün yaşadığınız ünvanla tanış olar və yerindəcə sizə yardım edər. Biz də efirə qoyaq, kimlərsə yardım edərsə, istər Rusiyadan, istər digər ölkələrdən. Bir dənə qurban olun, sizə bir söz deyim. İndi uşaqlar baxsın, birazdan gələcək, gətirirəm indi, baxsadarlar. Gəlsinlər, çəkim göndərin. Yaxşı, elə eləyin ki, axşam bir çəkilişə qədər biz onu efirə qoya bilək. Hə, neçədə sizin çəkiliş olacaq, mən ondan tez göndərim. Siz belə, haçan tez, nə qədər imkan varsa tez göndərin onu bizə. Hə, o köhnə videonu göndərsəm olmaz qardaş indi? Yox, köhnə videonu mən baxdım orada bacı, normal qaydada çəkiliş çəkməmişdiniz. Hə, elinə çəkin də, onda belə elinə tutum telefonu. Elindən də əlavə, biraz normal qaydada çəkin də, yəni orada uşaqların səs-küyü çox idi, orada elə başa düşmək olmurdu nədən gedir söhbət. Hə, yəni sakit bir yerdə olsun, uşaqlar da çək, ancaq uşaqlarını da çək. Oldu qardaş, çox sağ olun. Oldu, oldu. Göndərin bizə, bugünkü çəkilişimizdə biz onu yerləşdirək. Sağ ol qardaş, sağ ol. Ancaq bax, yenə də deyirəm, bax bacı, sabahlarım, hansısa bir qohumunuz, hansısa bir əmin olur, dayın olur. Qardaş, Allah'a and olsun, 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 Allah'a and olsun. Qardaş, bax, Allah'tan o yanası yoxdur, and olsun bizi yaradan o tək Allah'a, mənim işimim yoxdur. Yaxşı, oldu bacı, oldu. Çox sağ ol qardaş, çox sağ ol. Göz deyəcəm, videonu göndərin, biz onu bir günlərə yerləşdirək ikinci videonu. Çox sağ ol qardaş, sağ ol. Sağ ol, bacı, sağ ol. Axşamı xeyir olsun, qürbət ölkədə çörək qazanan bütün mərd oğullarımızı salamlayıram burdan. Allah razı olsun onlardan. Allah bu mənim kimi imkansız insanlara kömək eləyən bütün qardaşlara elədiklərinin min əvəzini versin onlara. Onlara üzümü tutub burdan deyirəm ki, mən də 4 atasız uşaq saxlayıram. Bizə də imkan daxilində kömək eləsinlər. Allah razı olsun onlardan. Mən də onlardan səsimizə səs verməklərini istəyirəm. Bizə də köməkliyə eləməklərini istəyirəm. Deməli, əziz izləyicilər, biz çəkiliş anı unutduq. Orada bir məsələni işləndirəcəkdik. Bizə Omsk şəhərində yaşayan əslən Xaçmaz rayon sakini bizdən xahiş etmişdi ki, bugünkü ikinci videonuzda elan edəsiniz. Deməli, qardaşın anası avtomobil qəzasına düşmüşdü. Bir neçə vaxtı xəstəxanada müalicə alırdı və artıq Allaha şükürlər olsun, qardaşımızın anası ev şəraitində müalicəsini davam etdirir və qardaşın istəyi bizdən nədir? Qardaş xahiş edir ki, efir vasitəsilə səsləndirəsiniz. Yəni, qardaş özü neçə vaxtı axtarıb tapa bilmir. Əgər kimdəsə, deməli, bu Niyamədin balamıza ki, Bakı şəhərindən Vüqar qardaşımız gətirdiyi idman üçün, yəni tutub yerimək üçün qurğunu qardaş xahiş edir ki, kimdə varsa bizlə əlaqə saxlasın, biz də qardaşa xəbər verək inşallah. Və Ruslanın da izləyicilərimizə bir sualı var. Ruslan qeyd edir ki, əgər hansı izləyici tapsa, birbaşa bizə zəng vursun, hə
həmən izləyiciyə 5 manatlıq kontur hədiyyə olacaq. Ruslan, o barədə özün sualını ver, zəhmət olmasa. Əvvələ bütün izləyicilərin salamlar olsun, salam olsun, axşamlar xeyir olsun, günləri uğurlu keçsin. Amin. Və dostlar, belədir, onu yaz ki, dünyada 52 dənədir, Türkiyədə 2 dənədir, insanda da 1 dənədir. Xarş edən beyan varsa, zəng gələsin və ya WhatsApp-da yazsın, şərt bölümündə işin yazmasın. Bəli, Ruslan qeyd edir ki, şərt bölməsində yazmasınlar, əgər şərt bölməsində yazsalar, başqa bir insan da. Bəli. Deməli, baxacaq, Ruslana zəh vuracaq və Ruslanı artıq demək olar ki, ziyana sala bilərlər. Əgər sualın cavabını bilən varsa, birbaşa bizim WhatsApp nömrəmizə zəh vurub deyə bilərlər. Dərhalda, həmən şəxsə, yəni həmən dəqiqada 5 manatlı kontur göndərəcək. Çünki yəni bizim hesabımızda, yəni bank hesabımız var, yəni mobil şöbə proqramı var. Əgər kim suala cavab versə, ancaq belə deyək də, ustam, ilk kim olsa, bəlkə 200 adam zəhv burada, ərəfində 5 manat kontur. Bəli, bir insana kontur göndərəcəyik, 5 manatlıq. İlk zəng edən şəxsə, kim ilk zəng şəxs, ilk zəng etsə, həmən şəxsə biz dərhal elə həmən anında, həmən nömrəyə 5 manatlıq kontur varacaq, inşallah. Əla.